Belə yanaşsaq, bəzi insanlar tutaq ki, manyak olurlar. Deyə bilərikmi ki, bu sırf onun özünün günahı deyil, onun özünün iradəsi olmadan beyin belə idarə edir o. Tamamilə doğrudur. Ümumiyyətlə, məsəl üçün, pedofiliya adlanan bir hal var. Yəni, bunu cəmiyyət də pis qarşılayır, hətta xüsusi yerlərdə də həmin adamlara çox pis baxırlar. Məsəl üçün, məlum olubdur ki, beyində orbitofrontal korteks var beyin qabığında. Həmin nahiyədə patologiya olduqda, şiş, insult, qan dövranı pozulur, həmin adamın cinsi baxışları dəyişir, olur pedofil. Və yaxud da ki, məsəl üçün, bax belə bir gen var, RS indeksdə 3-334. Və bu genin fəaliyyəti gendə, əgər yüksəkdirsə, həmin adam çox dürüst və sədaqətli bir adam olur. Məsəl üçün, mən bu günlərim çəkinmədən deyə bilərəm ki, sizdə RS3-334 genin fəaliyyəti olduqca yüksəkdir. Həmin gen vazopressin adlanan maddənin çoxalmasına gətirib çıxarır və bu cür adamlar həm sədaqətli olurlar, həm dürüst olurlar. Əgər insan yalancıdırsa, oğrudursa, yenə bu bunun beyninin məhsuludur. Beyin onu vadar eləyibdir oğurluq eləməyə və istənilən oğrunu mühakimə eləyəndə öz hərəkətlərinə bəraət qazanmaq üçün argumentlər axtarır və onu tapır. Və heç kəs də özünü günahkar saymır ki, hə, mən səhv eləmişəm, gərək eləməyərdim, çıxır yenə eləyir. Çünki bunun beyni bunu tələb eləyir ki, gel elə. Bugün hal-hazırda belə bir elm sahəsi yaranır, neyrokriminalistika, ki, bu cür adamları cinayətkarları bəlkə tutub türməyə salmayaq, bunlarla psixologlar məşğul olsun, nevroloqlar məşğul olsun, bunun beyni elə maddələr yer edək ki, bunlar həmin o cinayətkar vərdişlərini tərk etsinlər. Yəni, bu günlərin bu sahədə bir elmi araşdırmalar aparılır. Və istənilən aqressor olsun, manyak olsun, nə olsun, onların hamısının beynində orqanik pozunluq. Onda qayb mən, belə çıxır ki, insanın beyninə hansısa maddələri yeritməklə və yaxud azaltmaqla insanın bütün şəxsiyyətini, davranışını, xasiyyətini tam dəyişmək olar. Tam dəyişmək. Yəni, yalancını sədaqətli eləyə bilərsən, deyək ki, simici səxavətli eləyə bilərsən, hər şey dəyişmək. Bax, elə şeylər var ki, genetikdir. Mən onu hansısa maddələr yeritməklə müvəqqət eləyə bilərəm. Amma gen yenə də axırda öz sözünü deyəsidir. Balansı dəyişəcək. Məsəl üçün, o bayaq dedik, şizofreniya xəstəliyi, qara basma. O gen avtomatik olaraq dopamini buraxır. Mən dopamini azaldıram. Həmin adam axıra qədər, ömrünün axırına qədər o dərmanları atmağa məcburdur ki, normal olsun. Gen öz sözünü deyir. Amma psixoterapi ilə, müəyyən üsullarla həmin o adamları islah eləmək mümkündür. Yeri gəlmişkən, mən belə bir halda müşahidə eləmişəm ki, insanlar adətən içkili halda yenə onlar qara basma görürlər, ya əcaib varlıqlar görürlər.